Ermənistan tərəfi faktiki danışıqlar, hər dəfə diplomatik danışıqlar, Azərbaycan tərəfi dururlar, aldadırlar. Yəni bu danışıqlar prosesi uzandıqca, açıq, Azərbaycan tərəfi danışıqları aparmaqda həmişə uzur. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 10-un efirində Şamo Emindir. Bugünkü qonağım isə Azadlıq Partiyasının sədri Əhməd Oğuzdur. Əhməd bəy, xoş gördük sizi. Xoş gününüz olsun, minnətdaram. Təşəkkür edirəm. Əhməd bəy, bu günlərdə Prezident İlham Əliyev bilirsiniz ki, Cəbrayıldə səfərdədir. O, Cəbrayıldə rayon istimaiyyətinin nümayəndələri ilə görüşündə söyləyib ki, Türkiyə, Rusiya prezidentlərinin görüşü zamanı Ermənistan-Azərbaycan münasibətləri müzakirə olundu. Artıq bizim üçün Türkiyə, Rusiya, Azərbaycan, Ermənistan formatı kifayətdir. Kim istəyir, qoşulsun, kim istəmir, özü bilər. Hesab edirsinizmi ki, artıq Prezident İlham Əliyevin dediyi kimi dörtlü format mövcuddur? Bu məsələdə bizim əvvəlcədən daha geniş format nəzərə tutulmuşdu, altılı format. Bu dediyiniz dörd ölkədən başqa Gürcüstan və İran bura daxil idi. Gürcüstanın prinsipcə, yəni Rusiyanın özünün birbaşa tranzit və dəmir yol xəttlərinin olmasını nəzərə alsaq, Azərbaycan üzərindən də İrana və digər yerə çıxma imkanı kifayət qədər geniş olduğunu nəzərə alsaq, yəni prinsipcə Gürcüstanın prosesə qatılması əslində bu Azərbaycan və İranın Qaradənizə çıxışı üçün bir fürsət idi. Yəni, baxın, Gürcüstan ən önəmli ölkələrdən biridir. İran isə faktiki olaraq yəni, bu məsələlərdə bir əsas ölkələrdən biri kimi, nəqliyyat infrastrukturu olan bir ölkə kimi, Boğaza və okeana çıxış olan bir ölkə kimi əhəmiyyət daşıyan bir ölkədir. İranın son dövr sərgilədiyi bir tavır göstərdi ki, İran regionda baş verən proseslərdə nəinki normal şəkildə iştirak eləmək iddiasında deyil. O, bu proseslərdən çox ciddi narahat. Bu proseslərin qarşısını almaq üçün mümkün olan olmayan bütün vasitələrdən istifadə edir. İranın məsələn sərgilədiyi indiki siyasətin əsas mən hesab edirəm ki, önəmli bir-iki faktorla bağlı. Birinci faktor ondan ibarət ki, faktiki kommunikasiyalar açılandan sonra, dəmir yolu işləyəndən sonra Ermənistan bazarını İran itirir. Yəni, bilirsiniz ki, Ermənistan arasında Rusiya ordusu var və bundan başqa Ermənistanın digər iqtisadi təminatların böyük bir qismi, o cümlədən də yanacaq ehtiyatları və s. böyük bir qismi İran tərəfinə ödənir. Faktiki Rusiya ilə elə bir Ermənistanın arasında dəmir yol xətti, kommunikasiyalar açıldıqdan sonra İran bu bazar edilir. Birincisi, İranın ən böyük narahatlığından biri bu faktiki bununla bağlı. İkincisi, İran regionda proseslərin gedişindən başa düşür ki, orada yaşayan 35 milyon türkün haqq hüquqlarını ödəmək lazımdır. Əks halda prosesin mütləq İranın da alt üst edəcəyi göz önündədir. Yəni, günlərin bir günü öz dilində danışmaq hüququ yasaqlanan, öz dilində məktəb açmaq hüququna imkan verilməyən, hər dəfə o milli hüquqlarına qarşı bir agresiv formada dövlət tərəfindən, Fars rejimi tərəfindən bir təpki göstərilən bir ölkə indiki proseslərin gedişində, xüsus olaraq bu Turan ideyasının pərvəriş tapdığı bir dönəmdə, Türkiyə və Azərbaycan arasında belə açıq kommunikasiyaların fəaliyyətə başladığı bir dönəmdə, Orta Asiya Türk Cümhuriyyətlərinin prosesə qatıldığı bir dönəmdə, İran başa düşür ki, orada yaşayan türkləri artıq indiki kimi asimilyasiya olunmuş şəkildə, yəni öz haqq hüquqlarını, milli haqq hüquqlarını tanımadan keçirmək mümkün olmayacaq. İranın ən böyük narahatçılığı ikinci strateji baxımından bununla bağlı. Ona görə, yəni faktiki olaraq İran bu prosesdə altılıq modelində iştirak eləməklə bağlı maraqlı deyil. Əksinə, fikir versin, onlar gəh Azərbaycan sərhədinə qoşun yığırlar, gəh Azərbaycanı, İsraili buraya gətirməkdə itham edirlər, gəh ki, Azərbaycana hər cürə yardım eləməyə hazır olduqlarını bildirirlər və İran faktiki olaraq indiki dönəmdə bu proseslərin qarşısını almaqdan ötürü, regionda onun maraqlarına zidd proseslərin qarşısını almaqdan ötürü bütün yollara gedir. Nə o müsəlman təəssüb keçdiyini atıb bir tərəfə, faktiki olaraq ermənilər tərəfdən açıq çıxış edir. Ondan başqa bu şiə məzhəbçiliyi məsələsində atıb bir tərəfə faktiki olaraq yenə öz
Müslüman kardeşlerin değil, Ermenilerin tarafından açıq bir mənalı şekilde çıxış edilir ve bu arada onların her cürə çağırışları var. Hatta bu məsələ ali dini lider səviyyəsində belə uyğun gəlməyən bir səviyyədə, onun rangına, tutaq dərəcəsinə, titulma uyğun gəlməyən dərəcə açıqlamalar verilir bu məsələlərlə bağlı ki, quyu qazanla bu şəkildə bu məsələlərlə bağlı. Gürcük İran çox narahatdır, bu altılığa getmir. Ona görə mən hesab edirəm ki, dörtlü formatı faktik olarak işləyir. Yəni, bilirsiniz, Türkiyə ilə Rusiya bu məsələlərdə əsas təmin edici tərəflərdən biridir. Ondan başqa, bu Dağlıq Qarabağ üzrə, Azərbaycan-Ermənistan arasındakı bu münaqişənin canlanması üzrə Rusiyanın üzərinə götürdüyü öhdəlikləri yerinə necə yetirməsinə bağlı monitoring qrupunun da tərkibində bu iki dövlət var. Və Ermənistan Azərbaycan isə yəni bu münaqişənin, bu müharibənin tərəfləridir. Faktiki olaraq bu 10 noyabr sazişindən sonra bu proseslərə əməl olunması, yəni ermənilərin 3 rayonu boşaltması və bu sazişdə nəzərdə tutulan digər bəndlərin yerinə yetirilməsindən bağlı məsələlər də Rusiyanın üzərindədir, Rusiyanın öhdəçiliyi üzərindədir. Yəni baxımdan demək olar ki, dörtlü format faktiki olaraq fəaliyyət göstərir. Həm də Gürcüstanın formatda aktiv rol olmasını mən hesab edirəm ki, Rusiya da o qədər maraqlı deyil. Yadınızdadırsa, müəyyən Rusiya, bu Ermənistan-Azərbaycan arasındakı danışıqlar prosesində Gürcüstanın müdaxilə eləməsi, onların vasitəçiliyinə tutaq ki, əsərlərin bir qismin azad olunması və digər məsələlər də Rusiya mətbuatında, Rusiya siyasi dairələrində açıq qıcıq yaradır. Əhməd bəy, deyirsiniz ki, bu format mövcuddur, razılaşırsınız bu fikirlə. Amma Ermənistanla münaqişə tam bitməyibsə, bu formatın tam şəkildə mövcudluğundan danışmaq doğrudurmu? Format dedikdə, yəni bu istiqamətdə bu dörd dövlətin fəaliyyətinin uzlaşdırılmasına cəhdlər orada var. Təbii ki, Ermənistan-Azərbaycan ərazi bütövlüyünü tanımayınca, Rusiya sülhməramlıları, əslində, o sülhməram bir Azərbaycan ərazisindən çıxmayana qədər, o öhdəliklər var həmin sazişdə, onlar yerinə yetirilməyənə qədər, Zəngəzur dəhlizi açılmayana qədər, bizim qaçqınlarımız özdə də bu yurtlarına qayıtmayana qədər, Azərbaycanın öz bütün ərazilərində öz suveren hüquqlarını bərpa eləməyənə qədər, bu Ermənistan-Azərbaycan arasındakı bu müharibə, bu münaqişə həll olunub, problem həll olunub demək doğru deyil. Ancaq faktiki olaraq, məsəl üçün, bu formatın, yəni Türkiyə, Rusiya, Ermənistan-Azərbaycan formatının təzyiqi təsir altında tutaq ki, Azərbaycanın 3 rayonu döyüşsüz azad olur. Ondan başqa, tutaq ki, indi artıq yaxın günlərdə, siz də bildiyiniz kimi, yəni Rusiya prezidentindən, Türkiyə prezidentinin görüşündən sonra da digər bir məsələlər, məsəl üçün, Rusiya sülhməramının nəzarət altında olan ərazilərə Azərbaycanlı qaçqınların qayıtması məsələsi də gündəmdədir. Ondan başqa, bilirsiniz ki, Zəngəzur dəhlizinin açılması məsələsi də gündəmdədir. Bu məsələlərlə bağlı da Ermənistan mətbuatda faktiki olaraq Paşinyanın buna razılaşdırdığı, ancaq müəyyən müddət tutmaq üçün müxtəlif manevr elədiyi haqqında açıqlamalar verilir. Mən hesab edirəm ki, yəni, format iş başındadır demək, o deməkdir ki, münaqişə həll olur. Yəni, bu münaqişə həll olması istiqamətində müəyyən xırda da olsa adımlar atılıbdır, digərlərin atılması vacibdir. Əhməd bəy, yəqin Avrasiya hərəkatının lideri, Rusiyalı filosof, hansı ki rəsmi Moskvanın sözünü dünya istimaiyyətinə çatdıran, Putinin söylədiklərini nəzərə çatdıran Aleksandr Duginin son açıqlamasını izlədi. Erdoğanla Putinin Soçi görüşü haqda öz fikirlərini bölüşdü. O bildirdi ki, hər iki ölkənin dövlət başçısı qırmızı xətlərinin və yeni bir dünya üçün yol xəritəsi çəkdilər. İdlib başda olmaqla bir çox məsələdə razılığa gəlindi. Hesab etmək olarmı ki, bundan sonra bu Qarabağ məsələsi tamamilə həll olunacaq bu fikirlərə nəzər yetirsək? Qarabağ probleminin nə dərəcədə həll olunması məsələsi yalnız Rusiyanın asılı deyil, o cümlədən Türkiyənin və Azərbaycanın özünün nəzər aparmasından da asılı məsələdir. Yəni, biz təbii ki, nə qədər çox güzəşdə geçsək, Rusiya daha çox məmnun olar bu məsələlərdə. Məsələn, Rus ordusunun bu regionda qalması məsələsində, tutaq ki, Azərbaycan və Türkiyə razılaşsa,
meselelerde mesela son Rusya istediğin kadar proses uzatabilir. Bir ikincisi bu kamukasyonun açılması meselesinde Rusya tabii ki öz maraqlarına uygun şekilde Ermenistan'a referanslar ile prosesi aparmaya çalışacaktı. İki. Yani bunu nəzər alsaq Dugin'in dediklerinin müəyyən qismində bir həqiqət var. Niyə? Dünyanın bu orta şərq deyilən ərazisində, bu Suriyada, nə bilim, digər Libya'da, məsəl üçün İdaqda, Qarabağda, məsələn Ukraynada, Gürcüstanda Türkiyə ilə Rusiyanın maraqları toqquşur, kəçişir. Bunların böyük qismində bunlar müəyyən bir ortaqlığa gələ bilirlər, müəyyən şəkildə bu münaqişələri idarə edə bilirlər. Müəyyən məsələlərdə fikir ayrıları qalsalar, məsələlərdə bir araya gələ bilirlər. Bu baxımdan bugün Türkiyənin və Rusiyanın özünü nə cür aparması, nə dərəcə razılığa gələ bilməsi dünya siyasətində çox önəmli rol oynayır, açıdır. Yəni dünyanın ən qaynar nöqtələri bayaq sadaladığımız nöqtələr hesab olunur. Bu nöqtələrin hər birində də Rusiya başdan həllici faktorlardan biri olubdur. İndi də Türkiyə tədricən söz sahibi olub və daha ötkəm səslə elə bir ki, danışmağa başlayıb. Yəni baxımdan Dugin'in dediyində böyük həqiqət var. Faktiki olaraq orta şərqdə Amerika əvvəlki mövqelərini itiribdir, Fransanın mövqeləri çox zəifliyibdir. Bilirsiniz, klassik olaraq Çin orta şərqdə öz ölkəsindən kənarda aktiv siyasət aparmır. Bu boşluğu, məsələn, Amerikanın və digərlərinin yerini faktiki olaraq bugün Rusiya və Türkiyə birgə fəaliyyətindən asılıdır. Bu baxımdan götürəndə Dugin'in də tərəfdarı olduğu bir nəzəriyyə, Avrasiya nəzəriyyəsi, yəni Türklərlə Slavyanların ittifaqı məsələsində mən hesab edirəm ki, bir tarixi dönəm gəlib ki, bu məsələdə hər ikisinin maraqlarına uyğundur ki, birgə fəaliyyət göstərsinlər. Yəni, bilirsiniz ki, Amerika faktiki olaraq Rusiya çox sərt embargolar, qadağalar qoyur və tədricən Türkiyədə qoyulan embargoları bu əks münasibətlər sərtləşməyə başlayır. Yəni, baxımdan Türkiyə ilə Rusiyanın müəyyən məsələdəki müttəfiqliyi, birgə iştirakı həmin embargoların çəkisini, real gücünü aşağı salır və Amerikanın o embargo indiyə kimi dünyanın hər yerində jandarmeri rolunu oynamaq imkanlarını ən azı aşağı düşdüyü göstərişini ortaya qoymuş. Bu baxımdan mən razıyam ki, tarixin bir yeni dönəmi gəlibdir. Bu yeni dönəmi mən hesab edirəm ki, əsas oyuncularının öndə gedən Türkiyə olacaqdır inşallah. Bunun üçün İngiltərə, Rusiya və İsrail də bu prosesdə önəmli rol oynayacaqlar. Bu yeni dönəm dedikdə orta şərqdəki, yəni Avraziya qitəsində xüsusilə olaraq, bir də Afrikanın şimalında təhsil zonalarının yenidən bölüşdürülməsi prosesi gedir. Əhməd bəy, bayaq qeyd etdiniz ki, bu münaqişənin bitməsi üçün Azərbaycan nə dərəcədə güzəştə gedəcək, ona da baxır, söylədiniz. Axı biz niyə güzəştə getməliyik? Torpaqlar işğal olunan bizik. Bilirsiniz, Azərbaycan hakimiyyətinin, indiki Azərbaycan hakimiyyətinin yürütdüyü siyasət, tutaq ki, növrəndən bəri və əvvəlkisəsi nəzər alsaq, Azərbaycan hakimiyyəti öz hakimiyyətinə xələl gəlmədən, yəni hakimiyyəti itirmək təhlükəsi üzləşmədən proseslərin aparılmasında tərəfdar. Yəni baxımdan əsas ağırlıq Türkiyənin üzərinə qoyulur. Türkiyə nə qədər tutaq ki, Rusiyanı geri çəkilməyə məcbur edə bilirsə, Azərbaycan hakimiyyəti həmin boşluğu doldurur. Azərbaycan hakimiyyətinin özünün məsələn tutaq ki, öz hakimiyyətinin möhkəmliyinin münaqişənin tezcə həll olmasının heç bir addım atmır. Məsələn, hətta ən zərurlu görüşkən addımları belə atmır. Məsələn, bugün məsələ hansı zərri addım hesab edirsiniz ki, onu Azərbaycan hakimiyyəti atmır? Məsələn, bugün ən zərri hesab olunan addımlardan birincisi, mən hesab edirəm, Laçın dəhlizi üzərində Azərbaycanın nəzarətinin olması. Azərbaycan öz ərazisinə hansı insanların girdiyi, hansı yüklərin daşındığına bağlı heç olmasa müşahidəçi statusunda prosesə münasibət bildirməlidir. Ondan başqa, bu sazişdə nəzərdə duran müddəaların reallaşmasından bağlı yol xəritəsindən Ermənistan tərəf taktiki danışıqlardan imtina edib. Baş nazirin müavinləri səviyyəsində komissiya var. Azərbaycan tərəfi bir mənalı şəkildə həmin komissiyanın işinin bərpası, yol qrafikinin göstərilməsi, müddətlər verilməsini dərhal tələb eləməlidir. Mütləq indi tələb, yoxsa bu proses fikirəsin, bir ilə yaxın artıq müddət keçdi, bu prosesdə heç bir irəlləmə yoxdur. Bizim qaçqınlarla bağlı, Zəngəzur dəhlizindən bağlı, oradakı erməni qoşunların çıxarılmasından bağlı, Rusiya sülhünün nəzarətində olan ərazilərdə Azərbaycan hakimiyyətinin bərpasından bağlı məsələlərdə heç bir irəlləyiş yox.
Ve bunu hesab edelim ki, Zengezur hakimiyyeti bu məsələdə artıq yenidən Zengezur dəhlizinin açılmasını bir şərt kimi müttəqirəli sürməlidir. Əks halda Laçın koridorunun bağlanacağı haqqında açıq şəkildə fikir bildirilməlidir ki, müddətlə, məsəl üçün 3 ay ərzində əgər bu istiqamətdə adımlar atılmazsa, real bir imzalanma olmazsa, müəyyən qrafik verilməsə, 3 aydan sonra bura ermənilərin də gəliş gedişinə məhdudiyyət qoyulacaq, onların gəliş gedişinə imkan verilməyəcək, söhbətlər ortaya çıxma. Bu məsələlər atılmayana qədər, güc müstəvisində Azərbaycan öz gücünü göstərməyənə qədər ermənilər müxtəlif bəhanə, müxtəlif vasitələrlə fikir versin, gündə bir bəhanə çıxardılar, dünyanın hər yerində Azərbaycana qarşı bir fikir, bir ideya, bir məqsəd tapmağa çalışırlar ki, hansı şəkildə olsunsa prosesi alsınlar və günlərin bir günü bəlli olsun ki, əldə olunmuş razılaşmalardan artıq ermənilər qaçıb çəkilib. Məsəl üçün, Azərbaycan ordusu Xan kəndinə girdiyi halda onun hücumun dayandırılması Azərbaycan hakimiyyətinin mənə elə gəlir ki, yetərincə belə ürəkli çıxış eləməməsindən, biraz qorxaqlıq göstərməsindən irəli çıxan şey. Mən hesab edirəm, mən Xan kəndinin yarısına qədər almaq lazım idi. Baxmayaraq ki, Bakı üzərində ruslar İskəndəriyyə raketi partlatdılar, özləri atdı, sonra ki, bizim dəmir qubur və s. Açıq şəkildə, yəni Rusiyaya göstərmək lazımdır ki, bu proses sənin nəzarətində olan prosesdir. Bu, Azərbaycan xalqının iradəsində və inşallah Azərbaycan dostlarının da dəstəyində Azərbaycan ərazi bütünlüyünün təmin olunması prosesdir. Azərbaycanda milli hakimiyyətin hər yerində bərqərar olması prosesdir. Bunu açıq şəkildə göstərmək lazımdır. Rusiya gücdə deyil bugün, o imkanda deyil ki, Azərbaycana qarşı əlavə sanksiyalar tətbiq eləsin. Biz Azərbaycan hakimiyyəti Azərbaycan sanksiyalardan qorxmur. Azərbaycan hakimiyyəti özünün hakimiyyəti itirəcəyindən qorxmur. Niyə qorxur öz hakimiyyəti itirəcəyindən? Rusiyadan bir asıllığın var, Əhməd bəy? Təbii, təbii. Azərbaycanın bugünkü hakimiyyətdə təmsil olunan bəlkə 90% Rusiyanın 5-ci kolonunun üzvləri. Ondan başqa Azərbaycanın indiki prezidenti və Rusiyada oxunmuş və Rusiyanın razılığıyla hakimiyyətə gəlmiş. Rusiyanın da razılığına hakimiyyətə gəlmiş bir adam. Yəni, bu baxımdan o, yəqin bizim hiss eləmədiyimiz başqa təhlükələr var, göz hakimiyyətini onu görür. Yəni, bu baxımdan Azərbaycan hakimiyyəti prosesləri zəruri olandan çox ləng aparır. Çox, bayaq dediyim ki, yəni, proseslər Türkiyə tərəfindən aparılır. Açıq Azərbaycan tərəfi Türkiyənin, Rusiyanın geri çəkilməyə məcbur elədiyi yerləri doldurmaqla məşğuldur. Bu olmamaq. Azərbaycan tərəfi özü də bir dövlət kimi, bir müttəfiqləri ilə bir yerdə təbii ki, Türkiyə ilə bir yerdə, Türkiyə ilə razılaşma ilə bir yerdə. Azərbaycan öz tavrını da göstərməlidir. Göstərməlidir ki, bu məsələlər sonsuz deyil. Tutaq ki, bir il keçib yol xəritəsi yoxdur. Ermənistan baş nazirinin bir izin işçi qrupdan imtina edibdir. Bu nə vaxta qədər bir adamdır? Biz onun söhbət heç yerdə yoxdur. Monitoring qrupunu həmin sazişə nə cür əməl olunacağından bağlı monitoring eləməlidir. Bununla bağlı ki, özəm Türkiyə, Rusiya monitoring qrupundan tələb eləmək lazım. İşçi qrupu ötən ay görüşmüşdürlər, səhv etmirəm sən Moskvada. O, həmin işçi qrup mart ayının 2-sində artıq yol xəritəsini təqdim eləmədi. Onu təqdim eləmədilər və ondan sonra Ermənistan tərəf həmin işçi qrupdan çıxdığını bəyan edirlər. Və bizimkilər də Ermənistandakı seçkilərə görə əlaqələndirək ki, güya Paşinyan yenidən seçilməsi üçün tutaq ki, bu məsələ aparılarsa, o reytingin itirəbə və s. bu cür əsaslandırım, onu razılaşdırır. Amma faktiki olaraq işçi qrup işləyirsə, onun hər hansı bir razılaşması və yaxud dediyim məsələlərlə bağlı müddət göstəricisi olmadan danışmaq hamısı belə real olmayan prosesdir. Ermənilərin varağına uyğun prosesdir. Vaxtı uzatmaqdan başqa bir şey deyil. Əhməd bəy, yəqin ki, bilirsiniz, Ermənistan baş naziri Nikol Paşinyan prezident İlham Əliyevlə görüşə hazır olduğunu bəyan edib. Eyni zamanda prezident İlham Əliyev də öz növbəsində Paşinyanla görüşə hazır olduğunu bəyan edib. Bax, hər iki ölkə başçısının görüşə hazır olması sizcə Ermənistan-Azərbaycan arasında sülhün bərqərar olmasına, sülh müqaviləsinin bağlanmasına gətirib çıxara bilərmi? Bizim görüşə hazır olmaq hələ heç sən demək deyil. Onu söyləyə, hətta bu Qarabağ işğal olunanda da onlar görüşürdülər. Məsələn, elə vaxt olur ildə bir neçə dəfə, elə vaxt olurdu, iki ildə bir də və s. Bu görüşə hazır olmaq heç nəyə ehtiyac eləmir özündə. Əslində, Azərbaycan tərəfi bu münaqişədə qalib tərəf kimi, üstün tərəf kimi öz şərtlərini diktə eləmir. Məsələn, müddətlə danışılmır. Bu, hər bir şeyin müddəti olmalıdır. Bu məsələlərdən tutaq ki,
Azerbaycan-Ermenistan arasında demarkasiya meseleleri bilirsiniz ki, o diyandırılır. O mesele niye başlanır? Azerbaycan tarafı müddət koymalıdır meselelerine bağlı. Tutaq ki, ayrı-ayrı yerlerde Ermenilerin işgal olmuş araziler, nedir Qarabağda azad olduğu kimi, diğer arazilerde de azad olunmalıdır. Bir. İkincisi, sülh sazişiyle bağlı. Ermenistan həmin deməli, Rusiyanın vasitəsini imzalanan həmin 9 noyabr sazişində nəticəsi açıq orada göstərilməsə, bir mənalı şəkildə Ermənistan faktiki olaraq Dağlıq Qarabağ Azərbaycan tərkib hissəsi kimi tanınması kimi bir mülahizələr ortaya çıxmışdı. O da Ermənistan hələ bunu edilmişdi. Hələ Ermənistanla Azərbaycan arasında sülh sazişi imzalanmıyor. Bu baxımdan Azərbaycan tərəfi özü hesab edilen sülh sazişini müddətli şəkildə hazırlayıb ortaya qoymalıdır. Qarşılıq şəkildə və buna əməl olunmayacağı tərzdə yenidən hərbi əməliyyatların bərpa olunacağını açıq şəkildə bildirməlidir. Bunun üçün Rusiya sülh məramlılarda və digərlərdə bunların heç bir əhəmiyyəti yoxdur. Sülh məramlılarda çəkilsinlər öz, haradakı bazalar var, otursunlar öz yerlərində. Onlar sülh məramlıdır və qarşı tərəf sülh istəmirsə, sülh sazişini imzalamaqdan imtina edirsə, vaxtı heç nədən uzadırsa, bu proseslərin bir mənfi, negativ nəticələri ola bilər. Ona görə ki, bilirsiniz ki, dünyada bütün proseslər, bütün böyük dövlətlər Türkiyənin müzəffər yürüşünü, Türkiyənin öz təsir arealının genişləndirməsini dayandırmaq üçün dərədən qabıqdan çıxırlar. Yadırsa, son Amerikadakı prezident seçkilərində Trump'a qarşı Biden'in əsas iddialarından biri ondan ibarət edir ki, o deyirdi ki, sən Türkiyənin yürüşünü, təsir dairəsini genişləndirməyi dayandıra bilmədin, mən onu dayandıracağım. O istiqamətdə görürsünüz ki, onlar çox böyük işlər görürlər, gəh etnik qrupların qızışdırılması məsələsidir, gəh digər məsələlərdir. Şükür ki, proseslər türkçülüyün xeyrinə davam edir. Yəni, Afqanistanda baş verən proseslərdən sonra da Türkiyənin nüfuzu bir qədər artdı və s. digər məsələlər. Ancaq bununla yanaşı, mən hesab edirəm ki, bu məsələlərdə müddətsiz deyil. Bu proseslər müddətsiz deyil və bu məsələlərin qarşısı az şəkildə alınmalıdır. Paşinyan prezident İlham Əliyev ilə görüşə hazır olduğunu bildirsə də, eyni zamanda o qeyd edib ki, mən əlimdə olan bütün xəritələri özümlə gətirməyə hazıram və Azərbaycan prezidentini bütün əsrlərimizi də özü ilə gətirməyə çağırıram. Erməni baş nazir Azərbaycan prezidenti ilə görüşəcək halda bizim də 1-ci Qarabağ müharibəsindən olan əsrlərimizin tələbi qoyulmalıdır mı? Prezident İlham Əliyev də erməni baş nazirə bu çağırışda bulunmalıdır mı? Təbii, yəni bütün əgər razılaşmalar ortada olursa, bu razılaşma icra olunursa, bu məsələlərdən mümkün qədər hətta bu sağ olmayanların belə hansı kimlər olması, onların ailələrinə bir xəbərin çatdırılması və digər məsələlərdə müzakirə, müqayisə söhbəti ola bilər. Amma fikirləşirəm Ermənistanın baş naziri nələri müzakirə eləmək istəyir. Faktiki olaraq yəni öz əsrlərinin azad olması məsələsi və mina xəritələrinin qaytarılması. Fikirləşirəm prinsipal məsələlərlə bağlı heç bir cümlə, heç bir yəni sülh sazişi ilə bağlı, o demarkasiya ilə bağlı, o Moskvada bağlanmış 9 noyabr sazişinin bəndlərinə əməl olunması ilə bağlı bir cümlə belə işlədilmir. Yəni, faktiki olaraq Ermənistan tərəfi, mənim ən narahat edən məsələ budur. Ermənistan tərəfi faktiki danışıqlarla, hər dəfə diplomatik danışıqlarla Azərbaycan tərəfi dururlar, aldadırlar. Yadınızdasa ATT Minsk qrupu çərçivəsində danışıqlar başlayanda BMT qəttabələrinin tələbi ondan ibarət idi ki, Ermənilər qeyd-şəhsiz bütün həmin ərazilərdən erməni qoşunlarını çıxartmalıdırlar və deyandırmalıdırlar. 31 danışıqdan sonra gəldi, ermənilərin referendumu ortaya çıxdı, tərəflər məsələsi ortaya gəldi çıxdı. Hər iki tərəfin razılaşdığı məsələlərin həll oluna biləcəyi haqqında məsələ ortaya çıxdı. Yəni bu danışıqlar prosesi uzandıqca açıq, Azərbaycan tərəfi danışıqları aparmaqda həmişə uzur. Yəni bu məsələdə ermənilər həm öz həvadarlarından istifadə eləməklə, həm digər məsələlərdən istifadə eləməklə daim hansısa şəkildə prosesi başqa duna, başqa cildə, başqa axına apara bilirlər. Ona görə bu məsələləri mən hesab edirəm indiki dövrdə kifayət qədər sürətlə Azərbaycanın indiki güc mövqelərinin nəticələri ortada olmalı. Əsas nəticələr nədir? Əsas nəticələr həmin sazişdə duran müddəaların icra olunması bir və Ermənistan tərəfinin, Azərbaycan tərəfinin ərazi bütövlüyünün tanınması bu münaqişənin ondan sonra həll olunduğunu demək olar. Faktiki olaraq Ermənistan tərəf
hələ Azərbaycan ərazisi bütövünü tanınmışdı və onlar yenidən Dağlıq Qarabağın statusu məsələsini xortlatmağa çalışdılar hansısa bütün mümkün vasitələrlə və həm də onların bu yanda vasitəçilər də himayə edərdi və mən burada bir məsələni xüsusi qeyd etmək istəyirəm. Azərbaycan prezidenti bir mənalı şəkildə bildirir ki, Minsk qrupu üçün heç nə yoxdur, artıq da biz münaqişənin. Eyni vaxtda onun arxasında çox sürüşkən ifadələr işlədi ki, bəs Minsk qrupu yeni təkliflər verilər, indiki dövrdə bu formatın nə cür deyir, bu razılaşmalar əməl olunmasından bağlı, demarkasiya məsələlərindən bağlı, sülh sazişindən bağlı tövbələrini verir. Bu 28 illik təcrübə göstərdi ki, bu Minsk qrupu çərçivəsində aparılan proseslər azıbən tamamilə maraqlarına uyğundur. Hər üç dövlət bir mənaşıq erməni mövqeyindən çıxacaq. Yəni, bir tərəfdən deyir bu məsələ qutarı, digər tərəfdən onları yenidən prosesə qatmağa nə ehtiyacı var? İkincisi, Azərbaycan Xarici İşlər Naziri o BMT-də həmin o Minsk qrupu həmsədrləri ölkəyə dəvət edir. Buna nə ehtiyacı var? Yəni, bu ya başa düşməməzlikdən gələn bir şeydir, ya tutaq ki, o hansısa həmin ölkələrin təzyiqi təsiri qarşısında geri çəkilməkdir bu məsələrdə. Azərbaycan tərəfinin mövqeyi yenə sürüşkən. Xarici siyasət idarəsinin rəhbəri o dərəcədə bir ciddi məqam başa düşməyə bilərmi ki? Əgər başa düşürsə, faktiki olaraq Azərbaycan tərəfi artıq bir ilə yaxın müddət ki, bu məsələni sərgiləyir. Türkiyədə bunu çox açıq dəstəkləyir, açıq şəkildə Erdoğan bildirir ki, BMT-nin qətnamələrini Azərbaycan özü yerinə yetirdi, elə deyilmi? BMT-nin qətnamələrini özü Azərbaycan yerinə yetirdisə, bu Minsk qrupu, adətən Minsk qrupu da güya həmin qətnamələrin yerinə yetirilməsiylə bağlı Ermənistan-Azərbaycanda bu vasitəçi bir konferansda, Minskda olacaq bir konferans hazırlayır. Bu Minsk olan konferans da artıq gündəmdən çıxıbsa, bu adətən Minsk qrupu həm sədrlərinə yenidən bu oyun oynamağa nə ehtiyacı var, nə əhəmiyyəti var. Yoxsa bizimkilər yaza bilirlər ki, bunlar təzədən çox böyük diplomat oldular, təzədən o 28 illik təcrübə bunlara dərs olmadı. Yenidən güya erməniləri və beynəlxalq 3 o güclü dövlətin diplomatiyasını yenib nəsə bir oyun çıxaracaq. Bu Azərbaycan əskərinin qanı hesabına, bu qardaşlarımızın Türkiyənin dəstəyi hesabına, Pakistanın dəstəyi hesabına əldə olunmuş bir nəticədir. Bu nəticəni reallaşdırmaq lazım. Bu nəticədən irəli gələn müddəaları dərhal həyata keçirmək lazım. Bu müddəalar bayaqlayın, həmin bəyanlarda nəzərdə tutulan məsələlərdir. Bir, və Ermənistan arasında sülh sazişidir, qarşılıqlı tanıma prosesidir. Bu məsələləri həll etmək lazımdır. Təzədən Minsk qrupunu gətirib bura ya turist səfərlərini təşkil etmək, Azərbaycan tərəfi yenidən mövqelərini itirəcək və tədricən ermənilər yadırlarsa bir iki ay bundan qabaq noyabr sazişindən sonra dərhal bu demarkasiya məsələlərini yaxa qurtarmaq üçün deyirdi ki, Azərbaycan Ermənistan arasında başqa bir qoşun yerləşdirməlidir. Bu sərhədlərin tanınması məsələsinə başqa ölkələr, xüsusilə Minsk həm sədrənin ölkələri baxa bilər və s. Azərbaycan tərəfi təzədən elə bil ki, həmin uçuruma yuvarlayır Azərbaycanı. Bu şəkildə yanaşmaq olmaz. Qətli şəkildə, bir mənalı şəkildə bu problem həll olubsa, Qarabağ problemi, onda ATƏT-in Minsk qrupuna nə ehtiyacı var? ATƏT-in Minsk qrupuna bu problem üçün yaradılmışdır. Sən deyirsənsə ki, bunu həll eləmişəm, təzədən onlara nə əbbəyinə yağ sürtürsən ki, bəs təzədən təkliflər verirsin. Nə təkliflər verirsin? Onların verdiyi təkliflər sonuna gələr ki, tərəflər hər ikisi nəyə razıysa biz də ona razıyıq. Bu təklif deyil mənə. Ona görə mən hesab edirəm ki, bu məsələlərdə Azərbaycan tərəfini bir daha qeyd edirəm ki, gecikdiyi məqamlar. Çox sağ olun, Əhməd bəy, təşəkkür edirəm. Minnətdarım bəy, çox sağ olun.